Bismillahir Rahmanir Rahim. V bih nestəin. İnnehu xeyr nasirin və muin. Sallallahu alayhi və səlləmə nəbiynə Muhamməd və alihi təhirin. Salamun alaykum və rahmetullah. Əziz müsəlman bacı və qardaşlar, hamınızı salamlayıram. Bugünkü dərsimiz keçən dərsin davamı olaraq Allahın zati sifətlərindən olan Birincisi haqqında, yəni Allahın ilmi barəsində idi. Keçən dərsdə Quran ayələrinə əsasən, hədislərə əsasən işara olundu ki, Allah Mütaləin alim olması Quran əsasına e, Qurani əsasən, hədislərə əsasən e, ən bədihi məsələlərdən biridir, labud məsələlərdən biridir. Allah Mütalə hər şeyi bilir. Onun ilmi qeyri-məhduddur. Həm zatına ilmi var, həm məxluqata, məxluqatı yaratdıqdan sonra, hətta yaratmamışdan qabaq. Bu Quranın və Əhləbeyt Əli Hüseynin şəlamları baxımından. Amma bu al Allah Mutaalın bu sifətini fəlsəfi və əqli dəlillərlə isbat etmək mümkündür, yoxsu yox. Bu əsasdan biz işarə etdik ki, 3 mərhələdə bəhs edəcək. 1-ci bəs Allahın öz zatına olan elmidir. 2-ci bəs Allah Mutaalın məxluqatı yaratmamışdan qabaq ona olan, onlara olan elmidir. 3-cü isə Allah Mutaal məxluqatı yaratdıqdan sonra onlara olan elmidir. 1-ci bəs əvvəlcə məlum olsun ki, Allah Mutaalın öz zatına olan ilmi huzuridir. Keçən dərslərdə dəfələrlə işıqı olundu ki, ilmi huzuru bir termindir. Həm mantiqdə, həm fəlsəfədə, həm irfani bəhslərdə bu haqqda danışılır. İlmi hüzuru o ilmə deyillər ki, məlum heç vasitə olmadan alim olan şəxsin yanında olsun. E məsələn biz hal-hazırda əgər susuzluq sayə acıqsa, biz öz acılığımıza, öz susuzluğumuza elimiz vardı. Bizim bu xüsusiyyətə, yəni susuzluğa, acdığa olan elimiz elmi hüzuridir. Yəni bunu biz öz vücudumuzda dərk edirik, heç bir vasitə olmadı. Elmi hüzurünün müqabilində isə elmi hüsuli idi ki, elmi hüsuli məlum olan şeyin özü bizim e, yanımızda hazır deyil, bəlkə ondan olan bir surət bizim zehnimizdə var. Həqiqətdə vasitəsiz olaraq biz o surətə elimiz olur və onun vasitəsilə xaricidə olan məlum olur. Məsələn mən misal vurdum keçən dərslərdə hal-hazırda sizin, bizim zeihnimizdə Məkkə şəhəri var və yaxud da müxtəlif şəhərlərdir ki, getmiş öy onu görmüşü, amma hal-hazırda onundan fasilələrlə uzaqdayıq. Amma ona elimiz vardı. Amma necə ona elimiz vardı? Yəni onun haqqında, onun barəsində bir dənə surət zeihnimizdə vardı ki, o surətin vasitəsi ilə ona elimiz var. Baş elmi hüzuru, o elmə deyirlər ki, heç bir vasitə olmadan insan bir şeyə elm tapsın, amma elmi hüsulidə vasitə ilə. Biz insanlar öz varlığımıza, məsələn, mən hal-hazırda dərk edirəm ki, mən varam. Mənim öz varlığımı olan elm elmi hüzuridir. Allah Mutaal'ın barəsində də biz ki deyirik Allahın öz zavatına ilmi var, öz həqiqətinə ilmi var. Təbii ki bu elm ilmi hüzuru ilədir. Nə ilmi husuli ilə. Ümumiyyətlə inşallah gələn bəslərdə də biz işarə edəcəyik. Allah Mutaal'ın hətta məxluqata olan ilmi ilmi husuli deyil. Baxmayax ki bəzi alimlər hətta Allah Mutaal barəsində bu ilmi husulunu deyiblər. Məxsusən məxluqatı yaratmamışdan qabaq ona olan elmin el-məhsulu ilmi kimi təsəvvür ediblər. Məsələn, e, İslam əzəhbərlərindən olan bu təsirlər, hətta böyük filosoflardan olan İbnə Sina'nın fikri budur ki, Allah Mutaalə məxluqatı yaratmamışdan qabaq ona olan ilmi, ilmi hüsulüdür. Baxmayaraq ki, Mulla Sədarənin məktəbində ariflərin o cümlədən Quran məntiqini əsasən bu düzgün hesab olunmur, amma onlar fəlsəfi məktəb əsasında, yəni İbnə Sina məfəlsəfə məktəbi əsasında bu nəticəyə gəlib çatmışdır. Amma hal-hazırda bizim bəhsimiz Allah Mutaalə'nin öz zatına olan elmidir. Allah Mutaal öz zatına, öz həqiqətinə elmi var və bu elm elmi hüzuridir. Ağar hissəsi bunun barəsində dəlil gətirəcək. Əsas dəlil 2 dəlildən ibarətdir. Biri budur ki, mən nümunə olaraq işarə etdim, amma hal-hazırda dəlil olaraq istəyirəm onu gətirəm. Baxın, Allah Mutaal məxluqatı yaradıb, o məxluqattan da biri biz insanlarıq. İ mümkün idi. Məsələn, mələkləri bur burada misal vursaq daha da yaxşı olardı. Amma mən fərz edək ki, mələklərin də həqiqətən bizdə yoxdur. Amma bu qədər e, biz özümüz haqqında məlumatımız var. Biz Allahın yaratdığı bir məxluquq, insanlar nəzərdə tutulur. Hər bir insanda öz vücuduna elmi vardır. Bunu necə deyirlər? Danılmaz bir faktdır. Əgər Allahın yaratdığı bir məxluq, yəni insan öz zatına, öz həqiqətinə elmi varsa və bu elm ilmi hüzuridirsə, necə ola bilər ki, insanı yaradan Xaliq öz zatına, öz həqiqətinə alim olmasın? Burada deyirlər ki, əgər məəlul, yəni nəticəyik ki, biz insanlar, Allahın yaratdıqlarıyıq, Allah səbəbdir, biz isə nəticəyik. Əgər biz Nəti Allahın nəticəsi olaraq, yəni Allahın yaratdığı bir məxluq olaraq öz varlığımıza elimiz varsa hüzur-u şəklində buna deyirlər ki, cərəc bundan da kamil şəkildə xaliq öz zotuna elimi olsun. Niyə? Bunun dəlili nədir? Dəlili budur ki, buyururlar ki, faqi du şeyi la yekunu mu'tiyan lehu. Əgər bir varlıqda Bu kamal xüsusiyyəti olmasaydı, bunu eləyə bilməzdiki, öz məxluquna öz yarattığı bir şeyə əta etsin. Bəs əgər biz məxluq olaraq bu xüsusiyyətə malik isə, bundan kamil şəkildə bizi yaradan varlıq bu xüsusiyyətə malikdir. O da öz varlığına halim olmaq xüsusiyyətidir. Bu möhkəm dəildir. Bu dəldildə müxtəlif, yəni biz gələn dərslərdə istifadə edəcəyik. Bu qanun ərəb dilində bucura bu buyururlar ki, fa qedə o şeyi illa yakun mu utiyan lahu. Əgər bir varlıqda bir xüsusiyyət bir şey yoxdursa, onu eləyə bilməz ki, başqasına əta eləsin. Mən bir surətdə eləyə bilərəm ki, bu dərsimizi siz Əzizlərlə çatdıra bilmək ki, bu dərsin haqqında mənim məlumatım olsun, az da olsa belə. Əgər mənim məlumatım olmasa, bu haqqda mən danışa bilmərəm. Danışsam da bu haqqı, bu mətləbi sizə çatdıra bilmərəm. Əgər az da olsa sizə hər hansı bir məlumatı bu elm haqqında, bu mövzu haqqında sizə çatdıra bilirəmsə, bu sözün mənası budur ki, məndə Bu haqda məlumatı var, məlumatı olan eləyə bilər ki, başqalarına məlumat ödürsün. Allah Mutaalə da əgər biz qəbul edirik ki, biz qəbul da edirik, insanlar yaradıb və bu xüsusiyyət insanlarda varsa, bəs təbii ki, bu xüsusiyyətin kamil forması Yaradandadır ki, Allah Mutaalənin özünə olan elmidir. Amma ikinci bir dəlil ki, möhkəm dəlillərdən biridir. Ümumiyyətlə elimin meyar və milaçı budur ki, hazır olsun. Yəni elimin mənası nədir? Biz həm ilmi husulidə, həm, həm elmi huzurda dedik ki, huzuru surəti şey, ilmi fsuli. Ya huzuru şey. Yəni əgər bir şey başqa bir şeyin yanında hazır olarsa, mənası budur ki, həmin şey buna elimi vardır. Bəs meyar və milaç və mizan elm elmin mizanı, miłaçı və meyyarı nədir? Hazır olmaq. Əgər bir şey bir şeyin yanında hazır olarsa, ona elmi vardır. Və bu huzurun qarşısın alanda maddədir. Əgər bir varlıq mütləq olaraq mücərrətdirsə maddədən, təbii ki, bu mücərrəd olan varlıq öz zatına nəyi vardır? Elmi vardır. Baxın, hal-hazırda qarşımda olan bu kitab Bu kitab mümkün deyil ki, bu hissəsi bu hissəsindən məlumatı olsun. Nəyə görə? Çünki burada maddə var. Bu maddə maniyə yaradır ki, kitabın bu hissəsi o hissəsinin yanında hazır olsun. Amma əgər biz bir varlığı təsəvvür etsək ki, o varlıq tam olaraq mücərrətdir, xüsusilə də maddə və maddələrin xüsusiyyətlərindən mücərrəd olan varlıq öz yanında huzuru vardır. Allah Mutaal da mücərrəd bir varlıqdır. Əlbəttə, sifatı-sül sifatı-səlbiyə bəhsində bunun haqqında geniş tanışılacaq. Allah Tala cisim deyil, maddə deyil, maddənin xüsusiyyətləri onda yoxdur. Orda sabit olunacaq ki, Allah mücərrətdir. Əgər Allah Mutaal mücərrətdirsə, mücərrəd olan varlıq özünə öz yanında hazırdır və elmin də işarə etdik ki, hül, milahi və meyyarı hazır olmaqdır. Allah Mütalə da öz həqiqəti, öz zatı, öz yanında hazır olduğu üçün, bəs buna əsasən öz zətinə e, elmi vardır. Demək olar ki, bu bir həqiqətdir ki, e, artıq bu qədər e, məlumat bu haqqda kifayət edər. Lakin burada bəziləri işqal və irad ediblər. E, bu gələn dərslərdə də mümkün olduğu işqal və irad deilsin. O da bundan ibarətdir ki, nə cür ola bilər ki, bir şey eyni zamanda ki alim olsun, həmin zamanda məlum olsun. Eee, böyük alimlərdən o cümlədən Fəxrirazi nəzəri budur ki, elmi tərif edəndə elmi deyir ki, elm izafə məquləsindəndir. Yəni harda elmin varsa, Elm nəyə? İzafə, yəni bir şeyə nisbətdə. Əgər alim varsa, sual verənçi sən alim, sən nəyə alimsan? Mənim elimim vardı, nəyə elimim vardı? Bəs elm izafə məquləsindədir fəlsəfi baxımdan. Bəs əgər elim varsa, bu nəyə sə elmi vardır? Əgər biz qəbul etsək ki, Allah Taala öz zatına elmi vardır, burada izafə sözünün, nisbət sözünün mənası olmur. Bir şey eyni zamanda ki alim olsun, həmin zamanda da məlum olsun, bu qabili qəbuldir, yəni qəbul olunması bir məsələ deyil. Başqa təbirlə desək, buyururlar ki, alimlə məlum arasında gərək necə deyirlər, ayrılıq olsun alim bir şey olsun, məlum da başqa bir şey olsun. Ən azından harda elim varsa, ikinci bir şey ki, məlumdur, o da olmalıdır. Alim və məlum ən azından iki şey olmalıdır. Amma Allah Mutaal deyirsiz ki, öz varlığına elimi vardır, öz vücuduna elimi vardır. Allah Mutaal həm alim olur, həm məlum. Alimlə məlum arasında heç bir şey olmur. Bir şey olur, bu da düzgün hesab olunmur. Buna iki cəhətdən biz cavab verə bilərik. Əvvəla E, elmin e, haqqında müxtəlif nəzəriyyələr var. Elmin həqiqəti nədir? Bunun barəsində müxtəlif nəzəriyyələr var. O nəzəriyyələrdən biri Fəxrərazinin nəzəriyyəsidir. Deyir, elm izafə məquləsindəndir ki, gərək həmişə necə deyirlər, elmi nəyə nisbət désə biz ölçəyik. Bu nəzəriyyə məqbul olunmuş nəzəriyyədir ən azından İslam filosofları baxımından. Amma ikinci baxımda, hətta bu nəzəriyyəni qəbul etsək də belə ki harda ilmi var, orada məlum da olmalıdır. Məsələn bu qə məlum məsələdir. Harda ilmi varsa məlumdur. Allah təala alimdirsə, nəyə alimdir? Nəyi bilir? Məsələn bunu biz qəbul edirik. Lakin siz ki deyirsiniz ki harda ilmi varsa gərək ikinci məlum ikinci bir şey olsun. Alimlə məlum ayrı-ayrı bir şey olsun. Bu düzgün deyil. Niyə? Ən azından biz insanlar zaten öz varlığımıza ilmimiz vardır. Həm alim iç Həm özümüzdəki, eyni zamanda ki, alimi, həmin zamanda məlumdur. Mənim elim var özümə. Alim kimdir mənə? Məlum kindir, məlumdur özüm. Məlumdur mənim özüməm. Allah barəsində də əgər biz deyirik ki, Allahın öz zatına elmi vardır, Allah bu cəhətdən ki, Allahın elmi var öz zatına, bu cəhətdən deyirik ki, Allah alimdir. Bu baxımdan ki, Allah Mutaal öz zatına, öz həqiqətinə elmi vardır. Bu cəhətdən də məlum olur. Bəs həm alim oldu, həm məlum oldu. Amma nə bir cəhətdən. Bəli, bir cəhətdən həm alim ola, həm məlum ola, bu qəbul olunması bir məsələdir. Amma Allah bir baxımdan alimdir, başqa bir baxımdan məlum ə, məlumdur. Bəs Allah Mutaal öz zatına ilmi vardır. Buna deyirlər təğayyürül etibarı. Ət-təğayyürül etibarı, yəni bu təğayyür, bu isniyyət, ikili bir cəhətdən alim olmaq, bir cəhətdən məlum olmaqlıq. Bu etibarı bir nədir? Isniyyətdir və təğayyürdür. Bunun da heç bir işqalı və iradı yoxdur. Başqa bir misal da vurum mən bunu başa salmaq üçün. Baxın, Allah Mutaal bizi yaratdıb. Allahın yaran yaranmışı olduğu üçün, yəni biz Allahın yaratdığı bir varlıq oldu məxluquq. Eyni zamandakı Allahın bizə ilmi var. Bu cəhətdən də məlumdur. Bəs biz bir şeyik. Eyni zamandakı məxluquq həmin zamanda məlumdur. Allah həm bizi yaradıb, həm də Allah Tala bizə ilmi var. Allah Tala həm alimdir, həm Allah xaliqdir. Gələn dərslərdə bu haqqda geniş danışılacaq. Allah bir də nə həqiqəti muzərrəddi bəhs edir ki, hər bir cəhətdən vahiddir. Amma bu xaliq olmaq, alim olmaq, qadir olmaq, həyyl olmaq bunlar müxtəlif məfhumlardır. Onlar müxtəlif məfhum olmaqlarına baxmayaraq bir həqiqətdən hekayət edir. Bax biz bunlar hamısı misal ola bilər bizim bəhsimizdə. Allah Mütalə eyni zamandakı alimdir, həmin zamanda məlumdur. Alimdir çünki ilmi var öz zatına. Məlumdur çünki məlum olan şey öz zatıdır. Həm bir baxımdan alimdir, bir baxımdan da məlumdur. Bundan artıq e, artıq izahada ehtiyac yoxdur. Bəs bizim ictihadımız əsasən həm Quran baxımından, həm hədislər əsasından əsasında həm də ki, filosofların buyurduğuna, ən azından İslam filosoflarının buyurduğuna əsasən, Allah Mutaal öz zatına elmi vardır və bu elm ilmi hüzuridir, nə elmi, hüsulidir. Bura qədər bizim bəhsimiz tamam oldu. İnşallah gələn dərsimizdə Allahın yaratdığı məxluqatlara olan elmi barəsində danışacağıq. Yaratmamışdan öncə vəsalamun alaykum və rəhmətullah və, və bərəkatu